Şəhid Məmmədov Pərviz Şakiroğlu 2001-ci ilin martın 25-də Bərdə rayonunda anadan olmuşdur. Əslən Şuşa rayonunun Turşu kəndindən olan qəhrəmanımız subay idi. Pərviz hələ uşaq yaşlarında idmanın kickboxing növünə böyük maraq göstərmiş, dəfələrlə müxtəlif yarışların qalibi olmuşdur. Doğmalarının və döyüş yoldaşlarının dediyinə görə Şuşanı görmək Pərvizin ən böyük arzusu oldu. Azərbaycan ordusunun əskəri olan Pərviz Məmmədov 2020-ci ilin sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Füzulinin Cəbrayilin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Pərviz Məmmədov 2020-ci ilin sentyabrın 29-da Füzuli döyüşləri zamanı şəhid olmuşdur. Qəhrəman şəhidimizin 2022-ci ilin martın 25-də cənnətdəki mövludun və xatirəsinə inşa olunmuş abidənin açılış tədbiri Bərdə rayonunda böyük izdihamla qeyd olunub. Cənnətdəki mövludun mübarək şəhidim. Hər birimiz üçün yadda qalan əlamətdar bir gün üçün toplaşmışıq. Bugün 25 Mart 2001-ci ildə əsl Şuşa şəhərindən olan, lakin 2001-ci ildə Bərdədə dünyaya göz açan, 44 günlük haqq savaşımız olan Qarabağ uğrunda gedən döyüşlərdə şərəfli döyüş yolu keçib, adını qızıl əliflərlə tarixə yazdıran Məmmədov Pərviz Şakiroğlunun xatirəsini əbədiləşdirməsi üçün adına inşa olunan abidə kompleksinin açılışıdır. İcazənizlə tədbirimizi açıq elan edək. Allah dəyməsin, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların hamısının yeri cənnətdir, onların hamısına mən qurban, Pərvizin anası qurban. Mən fəxr eləyirəm. Mən öz oğul evladımla, öz balamla, Pərvizimlə fəxr eləyirəm. Nə yaxşı ki, mən Pərvizin anasıyam. Bir söz var, vətən sağ olsun, siz sağ olun. Qarşılamadın məni, ötmədin, qoxlamadın. Amma nə yalan söyləyim, tabutuma sarılı bağlayarkən sanki ruhum bədənimdən çıxdı ana. Bayrağa toxunma, bayrağa toxunma, qoy o dalğalansın. Məni öz örpəklə bükana.
yoldaş olsun. Atama da deyin üzülmesin. Axı bütün şehit anaları eyni cür olur ana. Arxamca hiç saçını başını yoluma. Feryat etme. Axı şehit anaları gururludur ana. Sen de gururlu dayan. Axı sen mert, cesaretli, kahraman Pervizin anasısan. Dizimi attım, üç renkli bayrağı öpüp gözümün üstüne koydum. And içtim. Söz verdim sana vatan. Özüm dönebilmedim. Lakin tozlu dumanlı Şuşa'nın yollarını gelenleri zefer yoluyla kahramanlığımla geri kaytardım ana. Odur eli, odun nefesli diyarı. Torpağına canım kurban Azerbaycan.